Salam, əziz tamaşaçılar, xoş gördük sizləri Arandan Kəpəzə verilişinin studiyasında. Növbəti verilişimizə başlayırıq. Arandan Kəpəzə verilişinin əvvəlki saylarında müxtəlif mövzularla bağlı, xüsusilə yerli özindarə və o cümlədən vətəndaş cəmiyyətinin inkişafı sahələrinə dair müxtəlif verilişlərlə sizin qonağınız olmuşuq. Bugünkü verilişimizdə biz sığorta haqqında, xüsusilə milli sığorta və mövcud vəziyyət sığorta bazarındakı vəziyyətlə bağlı sizin diqqətinizə bir sıra məsələləri çatdıracağıq. Xatırladım ki, maliyyə sisteminin tərkib hissəsi olan sığorta bir iqtisadi kateqoriya olaraq baş verən bu və ya digər xoşagəlməz hallardan, fövqəladə hadisələrdən, vurulan ziyanın aradan qaldırılması, vətəndaşların şəxsi həyatları ilə əlaqədar olan hadisələr zamanı onlara maliyyə yardımlarının edilməsi ilə yaradılan məqsədli pul vəsait fondlarının yaradılması və istifadəsi prosesidir. Əslində, sığorta iqtisadiyyatın strateji sahəsidir və bu baxımdan da biz bugün verilişimizdə sığorta məsələləri ilə bağlı bir sıra problematik halları müzakirə etmək üçün studiyamıza ekspertləri dəvət etmişik. Bugünkü studiyamızın qonaqları Standart Sığorta Şirkətinin Yevlax nümayəndəliyinin rəhbəri Qalib Qurbanov, digər qonağımız isə Azərbaycan Respublikası Maliyyə Bazarlarına Nəzarət Palatasının Yevlax İnkişaf filialının eksperti Arif Məmmədovdur. Hər iki qonağımızı salamlayırıq. Xoş gəlmişsiniz studiyamıza. Əziz tamaşaçılar, sığorta geniş bir məfhumdur. Sığorta sahəsinin tarixinə nəzər yetirdikdə bu eramızdan əvvələ gedib çıxır. Hələ Misir ehramlarının tikintisi zamanı sığorta haqqında, yəni bilgilər mövcud olmuşdu. Təbii ki, quldarlıq dövrü yaşanılan dövrdə qullar üçün deyil, adi vətəndaşlar və o cümlədən usta və digər sahələrin nümayəndələrinin həyatının sığortası hələ ta qədim dövrlərdən tətbiq olunmuş bir sahə idi. Diqqətinizə çatdırım ki, Azərbaycan Respublikasında sığorta sistemi tətbiqi əsasən 1918-ci ildən demək olar ki, tarixə düşmüş hesab olunur. 1920-ci ildən sonra isə Azərbaycan Sovet İttifaqının tərkibinə daxil olduqda və Sovet İttifaqında mövcud olan sığorta sistemi də məhz demək, Azərbaycanda tətbiq olundu. Azərbaycan SSR-nin sığorta sistemi SSR-nin sığorta sisteminin tərkib hissəsi kimi fəaliyyət göstərməyə başlamışdı. Azərbaycan Respublikasında milli sığorta sistemi 1993-cü ildə nisbətən qanuni əsaslarla tənzimlənməyə başlansa da, yəni əsas qanun 1999-cu ildə qəbul olunmuşdu. Azərbaycan Respublikasının sığorta haqqında qanunu ki, hansı ki, həmin qanuna bir sıra əlavə və düzəlişlər edilməklə hal-hazırda da həmin qanun əsasında, yəni sığorta bazarı fəaliyyət göstərir. İlk olaraq, Standart Sığorta Şirkətinin Yevlax nümayəndəliyinin müdürü Qalib müəllimə müraciət edir. Qalib müəllim, hal-hazırda Respublikada sığorta sistemi və o cümlədən məhz sizin sığorta şirkətinin durumu hansı vəziyyətdədir əvvəlki illərlə nisbətdə? Buyurun. Mən də sizə təşəkkür edirəm və bizi izləyən tamaşaçıların hamısını salamlayıram. Azərbaycanda sığorta bazarı 92-ci ildə Azərbaycan müstəqillik qazanandan sonra birinci Azərbaycanda müharibə getdiyi üçün daşınmaz əmlakın evlərinin sığortasının ləğv olunması ilə yadda qaldı. Daşınmaz əmlakın sığortası müharibə getdiyi zonada, yəni evlərə, bütün daşınmaz əmlaka dəyən ziyanların ödənməsi mümkün deyildi. Qanunda elə bir şey yox idi ki, müharibə nəticəsində və həmin qanun, həmin növ ləğv olundu və sonrakı dönəmdə Azərbaycanda müxtəlif cür sığorta qanunvericiliyi, sığorta qanunları qəbul olundu. Məsələn, tibbi sığorta haqqında qanun qəbul olundu. Bu günlərim dediyimiz nəqliyyat vasitəsilərinin mülki məsuliyyətinin icbari sığortası səhv eləməmişəm 96 ya 97-ci ildə qəbul olundu.
Və bunlar həmin dövrə sığorta şirkətləri də az idi. Amma son dönəmdə həm sığorta qanunlarının qəbul olunması, ortalıqdan bir qanun vericilik, bir boşluqların aradan qaldırılması, həm də yeni növ sığortaların, yeni sığorta şirkətlərinin meydana girməsi ilə bir canlanma var. Bunun ən birincisi Azərbaycanda icbari sığorta haqqında nəqliyyat vasitəsi sahiblərinin mülki məsuliyyətinin icbari sığorta haqqında qanunu və qeyri-icbari sığortaların hamısının bir qanunda, 2011-ci ildə bir qanunda, icbari sığortalar haqqında qanunda bir yerdə qəbul olunması oldu və bunun ən çoxu maşın sığortası dediyimiz, avtomobil sığortası dediyimiz nəqliyyat vasitəsi sahiblərinin mülki məsuliyyətinin icbari sığortası oldu. Bu həm geniş əhalini əhatə edir, həm ümumi sığorta işçiləri üçün sığortaya bir elə bir bazar açıldı ki, müştərilərlə əlaqə saxlamağa. Bugün Azərbaycanda həyat sığortası üçün qanun var. 2009-cu ildən qəbul olunubdur. İşə götürən tərəfindən işçilərin peşə xəstəliklərindən sığortası və ölümdən sığortalanması haqqında qanun qəbul olunubdur. Daşınmaz əmlak haqqında qanun eyni maşın sığortası deyirik. Onunla bərabər daşınmaz əmlakın və daşınmaz əmlakın mülkü məsuliyyətinin icbari sığortası qəbul olunubdur. Qanunvericilik kifayət qədər Azərbaycanda sığorta qanunları var. Bilmirəm olub. Düzdür, qanunlarda bu müəyyən yəni işləmələr də, təkmilləşmələr olmalıdır. Bilmirəm Maliyyə Bazarlarının Nəzarət Palatası, Azərbaycan Sığortaçılar Assosiasiyası, eləcə də Arif müəllimlə təmsil olunduğu ekspertlər bu qanunvericilik aktlarına, qanunlara yenidən baxıb bəzi boşluqları aradan qaldırılması, daha yaxşı təkmilləşdirilməsi gözəl olar. Bugünlərim sığorta Azərbaycanda inkişafı demək olar ki, Azərbaycanda ümumdaxili məhsulun Respublika üzrə olan səviyyəsindən yuxarıdır. Azərbaycanda 30%-dən dəqiqləşdirilmiş rəqəmdə 37%-ə yaxınlaşdı 2018-ci ildə sığorta bazarının inkişafı. Ümumi daxili məhsulda 2% üstündədir, 2%-ə yaxın təşkil edir. Amma bugünlərin bunların hamısı həyat sığortası və mülki məsuliyyətin nəqliyyat vasitəsi sahiblərinin mülki məsuliyyətinin icbari sığorta onların hesabına formalaşır. Azərbaycanda icbari sığorta haqqında daşınmaz əmlakın icbari sığortası haqqında qanun qəbul olunur, lakin respublikada onun tətbiqi demək olar ki, ürəkaçan deyil. Çünki qanunvericiliyin özündə də bir sıra şeylər yaratmışdılar ki, boşluqlar var idi ki, onlar bu sığorta şirkətləri risk üzərinə əlavə riskləri alınmasından ötürü köhnə binaları, biraz təmirə ehtiyacı olan, biraz uçmağa meyilli, belə deyək, bu binaların sığortalanmasını qadağan elədi qanun. Sığorta şirkətləri də biraz üstünə qoydular ki, biz ümumiyyətlə təzə binaları sığorta eləmək istəyirik və bu riski üstünə almamaqdan ötürü hətta indi sığorta şirkətləri evlərin şəklinin belə çəkilib göndərilməsini tələb edirlər ki, evlərin şəkli, müəyyən sənədləri bizə göndərilsin. Bu, sığorta şirkətlərində underwriting xidməti deyilən bir xidmət var. Bu xidmət risklərin dəyərləndirilməsi, risklərin bölüşdürülməsi işinə baxır. Onlar bunu eləmirlər. Əslində, vətəndaşlara məxsus olan bütün ev deyək, daşınmaz əmlak deyəndə evi nəzərdə tuturuq, sığorta olunmalıdır mənim zənnimcə. Biz sığortanın tarixindən danışdıq, keçmiş Sovet dövründə də olan. Sovet dövründə bütün evlər və həyətyanı tikilərin hamısı sığortalanırdı. Tarifi Azərbaycanın ki, bunun aparılmamasının bir səbəbi də, Rasim müəllim, bu tarif stavkasının aşağı təyin olunması oldu. Bu 0,2% tariflə qəbul edilər. Çox aşağı bir tarifdir. Sığorta şirkətləri üçün çox riskli bir tarifdir. Amma məsələn, onları bölmək olardı 0,3%. Məsələn, kənd yerlərini biraz da qaldırmaq, 0,35%-in üstündə eləmək olardı. Çünki Sovet dönəmində məhz bu cür idi. Hər 100 manata 30 manat, kənd yerlərində isə 35 qəpiyin üstündə idi hər 100 manata. Biraz riski azaldardı, sığorta şirkətlərinin riskini azaldardı. Bu, biraz bu növün, bundan da əziyyət çəkən ən çox insanlardır. İnsanlar hər hansı bir hadisə üz verdikdə, müəyyən dövlət orqanlarının qapısını döyməklə, müəyyən bu, siz bayaq vurguladığı sığortanın tarixindən, Misir
dövründə, eramızdan əvvəlki dövrə və yaxud Avropada olan o yük daşımaların sığortası ilə əlaqədar sığorta bir yardımlaşmadır. Sığortanın mahiyyəti bir yardımlaşmadır ki, insanların hamısının orada payı olur və çətinlik üçün hadisə üz verən bir nəfərə sığorta tərəfindən ya kömək olunur. Əslində, kömək də deyil, bu, bunun öz haqqıdır. Orada qoyduğu payı müqabilində qazandığı haqqıdır. Və Azərbaycanda bu yaxın vaxtlarda biz Diqlasda gördük və yaxud Şamaxıda biz Şamaxı zonasında zəlzələ, ondan bir il qabaq Zakatala zonasında zəlzələ və yaxud Sabirabad tərəfində su basmaları nəticəsində insanların çətin durumda olduğu, çətin duruma düşdükləri, dövlətin özünün çətinliyə düşdüyü. İndi söz yox, bizim dövlətimiz maliyyə baxımından biraz imkanlıdır. Onları qabaqlamağı bacardı. Amma ola bilər ki, hər hansı bir dövlətin özünü, yəni dövlətə sıxıntı yaradır. Aydındır. Təşəkkür edirik. Bu mövzunu daha geniş növbəti etaplarda buyur, buyur, müzakirə eləyəcəyik. İndi isə sualım Arif müəllimədir. Arif müəllim, bildiyimiz kimi maliyyə sisteminin bir tərkib hissəsidir sığorta. Maliyyə bazarlarının nəzarət palatasının da funksiyasına daxildir. Təkcə ümumiyyətlə sığorta sahəsi deyil, ümumilikdə yəni maliyyə bank sisteminə nəzarətdir. Bir mütəxəssis olaraq hal-hazırda Azərbaycandakı belə demək mümkünsə sığorta sistemi qənaətbəxş hesab eləyirsinizmi? Və yaxud da əgər boşluqlar varsa, tutaq ki, mövcud qanunvericilikdə hansı dəyişikliklərə ehtiyac var? Əvvəla sizi salamlayıram, təşəkkür edirəm. Qalib müəllim, sizi də salamlayıram. Hörmətli tamaşaçılar, sizi də salamlayıram. Sığorta bu dəqiqə Azərbaycanda, belə deyək də, lori dilində desək, bizim əhalinin o dərəcədə inandığı yer deyil. Bu, biz tərəfdən, biz sığortaçılar tərəfindən, yəni, məsələn, Qalib müəllim tərəfindən, ya subagentlər, sığorta filialları, nümayəndələri tərəfindən təlimatlandırılmalıdır. Bir sığortaçı öz şəxsi vəzifəsini bilməlidir ki, qarşı tərəfi də təlimatlandıra bilsin. O qaldı maliyyə bazarlarına və maliyyələrə, banklara. Bugünkü gündə, belə deyək də, el arasında kasko deyilir, avtomobillərin gövdəli sığortasından danışaq, yəni ümumi sığorta məbləğindən deyək. Əhali maliyyə bazarlarında, bank sistemlərində sığorta deyəndə, bankdan kreditlə götürülən maşınların, avtomobillərin, ya götürülən kreditlərdə əhalinin sığortalanması nəzərdə tutulur hardasa. Bu avtomobilin kredit sığortası deyəndə faydalanan şəxs bank olur. Çünki birbaşa pulu verən bank olduğu üçün, bank orada azad olma, franşiza deyilən bir şey, azad olma deyilir. Bu azad olmanın fərdi qaydada sığortaçılar, məsəl üçün, aşağı faizdə qoyulur. Banklara gələndə bunun faizi yuxarı olur. Maşına dəymiş ziyanın 1000 manatını bank onun götürür azad olunmasına qoyur. 1000 manatdan yuxarı dəymiş ziyanı sığorta şirkəti ödəyir. 1000 manata kimi dəymiş ziyanı sığorta şirkəti ödəyir. Bu bankın xeyrinə bir olan bir şeydir. Fərdi qaydada yox. Və yaxud da avtomobili götürən vətəndaş sığorta deyilir. Sığorta anlamı deyiləndə vətəndaş elə bilir ki, nəsə bir xofu basır ki, bu sığorta nə, bu qədər də pul deyiləndə, amma səhərsi gün fikirləşəndə düzdür, sığorta şirkətləri onun dəymiş ziyanını ödəyirlər. Qisməndə olsa, necə olsa ödəyirlər. Mən də Azərbaycan Respublikası Maliyyə Bazarları Nəzarət Palatasının müstəqil eksperti kimi, sığortaçıya yardımcı kimi, birinci gün fəaliyyətimiz ondan ibarətdir ki, vəzifə borcum ondan da ekspertin vəzifəsi, hadisə olan zaman, hadisədə vətəndaşın yanında olmaq, foto şəkillərini çəkmək, canlı yayım aparmaq, sxemlərini çəkmək, qiymətləndirmək, əsasən də qiymətləndirməkdir bizim belə və sığortaçı ilə sığortalının arasında müvəkkəli vəziyyətlərin arasında onu qanuni çərçivəsində, qanuni yolla həll etməkdir. Təşəkkür edirik. Bir sual verim Qalib müəllim. Belə bir məsələ var. İndi hal-hazırda demək olar ki, sığorta dedikdə əhalinin böyük əksəriyyəti yalnız avtomobil sığortasını nəzərdə tutur. Bayaq dediniz, sığortanın ümumiyyətlə həyat sığortası, evlərin sığortası, bunlar məcburi sayılır, icbaridir, yoxsa könüllüdür?
yəni maşınların sığortasından başqa ha. Maşınların sığortası aydındır, bu icbaridir. Ev sığortası necədir? İcbaridir yoxsa könüllüdür? Evlərin sığortası icbaridir. Daşınmaz əmlakın icbari sığortasında yer tapır. Bu Azərbaycan üzrə regionlar üzrə bölüşdürüldü. Bu qiymətləndirmə Bakı şəhəri üzrə sığorta obyektin evin dəyəri 25 min olmaqla 50 manat. Gəncə, Naxçıvan, Sumqayıt şəhərlərində 20 min olmaqla 40 manat, Azərbaycanın yerdə qalan bütün rayonlarında, kətlərində 15 min olmaqla 30 manat sığorta haqqı müəyyən olundu. Üzr istəyirəm. Buyurun. Sovet dövründə nə qədər idi, yadınızdadır? Sovet dövründə bütün kənd, şəhər hamısının bütün evlər və həyətyanın sahələri 4 manat nə qədər idi? Yox, o fərqli olurdu. Onda evlərin, bütün tikintilərin qiymətləndirilməsi gedirdi. Və sığorta şirkətləri o qiymətləndirməni özləri aparırdılar. Və o pulun yığılması Sovet dövründə olan o dövlət idarə etmə sistemi ayrıdır. Yəni həmin pulun yığılmasına kənd sovetləri deyirdi bu vaxtı. Kənd sovetləri nalok deyək də, nalokla bərabər evlərin və həmin dövrü malqaranın da sığortası icbari idi, məcburi idi. Onların yığılmasından məşğul olurdu. Və həmin pul 100%, 90%, 95% yığılırdı. Bütün əhalidən yığılırdı və istər heyvanı öldükdə və yaxud evin istər ev olsun, istər həyat yanı tikili olsun. Hansınasa bir zərər dəydikdə o qarşılanırdı. İndi biz bir ayrı zamana daxil olmuşuq və ən çox Avropanın sığorta qanunvericiliyini, sığorta qaydalarını tətbiq eləməyə başlamışıq və bununla qədər bizdə sığorta şirkətləri də çoxdur. İcbari sığortaya lisensiyası olan sığorta şirkətinin sayı 11-dir, səhv eləmirəmsə. Bu, Azərbaycan üçün yüksək göstəricidir. Ümumi sığorta şirkətlərinin ilimdən yuxarı sığorta şirkəti var. Arif müəllim qeyd elədi, sığortanın insanlar arasında insanların maarifləndirilməsi, insanlara bu sığortanın başa salınması, insanlarda sığortaya inamın bərpa olunması, bütün bunlardan ötəri sığorta mütəxəssislərinə ehtiyac var. Amma icbari sığortalar haqqında 2011-ci ildə qanun qəbul olunandan sonrasına o qanunun imkan verdiyi şəraitə uyğun olaraq bir çox adamlar, yəni təcrübəsiz adamlar satış mütəxəssisi deyilən bu satışa daxil oldular. Bura əyri adamlarda, düz adamlarda və bu sığorta bazarında çox, bu növzülə olan sığorta bazarında çox bir eybəcər forma yaratdı. Hətta məhkəmələr xeyli, mən şahid olmuşam. Məhkəmələr var, sığorta məhkəmələrə haqqından, qədər getdi, çıxdı sığorta fırıldaqları. Endirimlər var, qanunsuz endirimlər var və bununla əlaqədar olaraq Maliyyə Bazarlarının Nəzarət Palatası ildə hər il sığorta şirkətlərinə məcburi olan göstərişlər verir və keçən həftənin birinci günü Maliyyə Bazarlarının Nəzarət Palatası yenidən bütün şirkətlərə qanunsuz komissiyaların verilməsi, sığorta agentlərinə qanunsuz komissiyaların verilməsi və sığorta endirimlərin aradan qalxması üçün yenidən bir addım atdı, təqdirə layiq bir addım atdı. Düzü, bir neçə şirkət birbaşa palatanın qərarına tabi olmadı və 3 gün, 5 gün bu şeylərdə hərəkət elədi. Amma bugünkü gündə palata öz qərarında israrlıdır, bunu aradan qaldırmaq istəyir. Və bunları aradan qaldırdıqca çox bir şey var. Mən keçən həftə ayın 7-ci günü mən Bakıda olmuşdum, Maliyyə Bazarlarının Nəzarət Palatasında da. Bakı Maliyyə Kredit Kollecində, keçmiş Bakı Maliyyə Kredit Texnikumunu. Mən həmin texnikumu bitirmişəm, dövlət sığortası fakültəsini bitirmişəm. Və getdiyimdə orada dövlət sığortası artıq tədris olunmur. Biz bunu kollecin də tam rəhbəri yox, mavini səviyyəsində də seyrədik və Maliyyə Bazarlarının Nəzarət Palatasında da bu məsələni müzakirə elədik ki, Təhsil Nazirliyinə mütləq bir, necə deyim, bir təklif göndərilsin ki, Maliyyə Kredit Kollecində sığorta mütəxəssislərinin yetişdirilməsi, sığorta mütəxəssisi ancaq satışdan məşğul olan mütəxəssis deyil, sığorta mütəxəssisdə sığortanın mühasibi var, sığortanın underwriting-ı, sığortanın ofis işçiləri var. Müxtəlif işlərə baxan keçmişdə müfəttiş olurdu, nə bilim, iqtisadçı deyirdi, iqtisadçılar olurdu. Yəni, bunların hazırlanması üçün Azərbaycanda bugünlərin bir dənə təhsil sistemində təhsil yoxdur. Sistemi yoxdur. Təşəkkür edirik. Növbəti sualımı Arif müəllimə verirəm. Arif müəllim, Maliyyə Bazarlarına Nəzarət Palatası bu sistemin tənzimlənməsi, yəni əslində belə deyək də,
sığorta sabitləşməyə doğru gedir. Tənzimlənən, yəni iqtisadiyyatın müxtəlif sahələrinin, xüsusilə maliyyə bazarlarının tənzimlənməsinə xidmət etməlidir. Yəni bu sahədə bayaq həmkarınız da dediyi kimi xüsusilə daha geniş yayılmış avtomobil sığortasının müxtəlif qiymətləri var. Özü də tutaq ki, vətəndaş avtomobilini bir yerdən soruşur, sığortalamamış. Qiyməti ödəyəndən sonra gedir o biri yerlərdən, digər sığorta, məsələn, tutaq ki, atəşgah var idi, standart var, var, müxtəlif ata sığorta var, xalq sığorta var və bunlardan soruşur-soruşur və nəhayət o qiymətlər içərisində sanki bazardan məhsul soruşur bu. O məhsul kimi, yəni soruşur, özünə sərf eləyəni götürür, orada sığorta elətdirir. Bax, bu düzdürmü? Və yaxud da bu, əgər düzdür ölsə, bunun qarşısını almaq üçün neyini? Vurulursunuz. Bugünləri əhalidə kütləvi şəkildə yayılan avtomobilin icbari sığortasıdır. Bəli. 8 ildir ki, bu icbari sığorta gedir. Bir adamın adına 8 ildə əgər hadisə eləməyibsə, bugünkü gün, məsəl üçün, avtomobilin icbari sığortası motor gücünə və yükə görə gedir. İri maşınlar yükə görə gedir, yəni yük götürmə qabiliyyəti olan maşınlar. Balaca maşınlar isə motor gücünə görə gedir. Bugünkü ən, məsəl üçün, birinci növbədə motorun həcmi 50 kub santimetrdən 1500 kub santimetrə qədər olan avtomobil ilk dəfə sığorta olunanda 50 manat idi. Bu günləri bazarda 35% endirim hadisəsi olmayan vətəndaş üçün, hadisəsi Bəli. Olmayan maşın üçün Bəli. Çox gözəl də bir onlayn sistemi yararlanıbdır. Azərbaycan Respublikası texniki baxışın kompüterindən, onlayn sistemindən götürür. Maşın nömrəsi, texpasportun nömrəsi vurulan kimi maşının, motorunun həcmi göstərir və bu maşın ban nömrəsinə kimi açıqlanır. Qabaq bunları biz kompüterdə özümüz əlimizdən yığırdıq, agentlər tərəfindən. Amma indi hər kəs açıqdır. Bəli, və yaxud da şəxsiyyət vəsiqəsinin PIN kodunu və seriya nömrəsini yazan kimi vətəndaş harada yaşayır, adı, familiyası. Bunları da əlindən yığırdıq əvvəlcə. Bəli. İki dənə aparılan, elə bir ki, əməliyyat nəticəsində avtomobil tam sığorta. Vətəndaşın nömrəsi, vətəndaş sizin yanınızda olarkən, o onlayn sistemində, okey basan kimi vətəndaşın telefonuna mesaj gedir. Bu yaxşıdır ki, mərkəzləşmiş sistemdir. Aha. Qaldı ki, bunun hadisələrlə bağlı. Bəli. Səslü, küylü hadisələrlə. Əsas məsələ. Bu günləri siz dediyiniz kimi gəlir soruşa-soruşa gəlir kimsə, yəni bu sığorta şirkətlərinin Bəli. Öz mənfidir. Bir gün 30-35% deyilən, qalib məlum vurğuluyor, yüksək faizlər verilir agentlərə, sığortacılara, subagentlərə, sığorta anlayışı olanlara da, anlayışı olmayanlara da. Məsəl üçün, biz bunu indi qalib məlum də bilir, Facebook nəticəsindən, online YouTube vasitəsindən yazırıq ki, icbari sığortanı gətirib avtoyumalarda yuma sahiblərinə də yox. Avtoyuyancılara məsələn, yüksək faizdən təklif edirlər ki, bu sığortanı yazın, bu qədər sizə qalacaq. Qeyri-qanuni fəaliyyət. Qeyri-qanuni fəaliyyət göstərir. Nə bunun lisenziyası var, nə sığorta anlayışı var. Bunun üçün fərqi yoxdur. Səhər bu vətəndaş getdi, hadisə elədi, eləmədi. Bunu nə tər təlimatlandırmaq lazım, hadisə olanda hara zəng eləmək lazımdır. Və bu, əhalidə çaşqınlıq yaradır. Bugünkü gün, bugünkü gün hadisələrə gətirəndə, bugünləri sığorta şirkətləri, vətəndaş elə bilir ki, bugünləri 50 manat sığortanı 35 manata yazdırmaqla 15 manat irəli düşdü. Vətəndaş birinci gündə, yəni atılaz, bugünkü gününü fikirləşmək lazım deyil. Bir gün önü fikirləşmək, qarşını. Sığorta şirkəti sənin qarşı tərəfini sığortalıyırsa, əhali çox adam soruşur, mənim maşımı deyəndə zərər nətər olacaqdır. Birinci növbədə bunu sığortası deməlidir ki, bu qarşı tərəfin məsuliyyətini daşıyırsa. 8 ildir yenə də, məsəl üçün, bu regionda sığorta gedir, yenə vətəndaş o sualı verir. Biz qarşı tərəfin, icbari sığorta, qarşı tərəfin, mülkiyyət sığorta, qarşı tərəfin, mülkiyyətin sığorta. Və hadisə olan zaman əhali çaşbaşqa zəng eləyir, məsəl üçün, qaynar xəttlərə heç biri cavab vermir. Verirsə də, yəni bu bizim sığorta, məsəl üçün, şirkətlərinin ən böyük səhvidir. Əhali də mənimlə baxanlar indi tam razılaşacaqlar. Zəng eləyirsə də gəlirəm,
düz 24 saat ərzində çatmalıdır ora ekspert. Əgər çatmasa nə olur? 24 saat ərzində çatmırsa, bunu yəni yolda qalmır. Bunu dövlət yol polisləri var. Dayanacaqlara ya yerində protokollaşdırır şəkilləri. Allaha şükür hamıda telefon var. Şəkilləri çəkilir. Yəni amma sığortaçı, sığorta mütəxəssisi, yəni bu başdan idarə olunmalıdır ki, mən sizə məvacib verirəm. Yerimdə olmayan əhali və əhali bilməlidir ki, hansı şirkətdə, şirkətdən kimə maşın avtomobilini sığorta elətdirir. Sər nəsə bir nəticə olanda kim gələ bilər, kimə müraciət edə bilər? Aydındır. Bir sual da verim, üzr istəyirəm. Bundan doğan bir sualdır. Belə deyək, əgər vətəndaş tutaq ki, vətəndaş bir şirkətə sığorta öz avtomobilini sığorta etdiribsə və avtomobilin sığortası vaxtı hər hansı bir qəza törənirsə və qəzada vətəndaş sığorta şirkətindən olurmu ki, belə hallar sığorta şirkətinin süründürməsiliyi nəticəsində tutaq ki, öz haqqını ala bilmir və bu da inama vətəndaşların ümumilikdə inamına. Məsələn, bir insan o birisinə söylüyür ki, axmaq şeydir, boş şeydir, mən bir elə pul verdim, qəza törətdim, lakin yəni, bu köməyi olmadı. Belə hallara rastlaşmısınız? Çox, həddindən artıq çoxdur. Bakıda bu hadisələrə az rastlaşdıq da, amma Bakı kənarı rayonlarda həddindən artıq. Bugünkü gündə Maliyyə Bazarları Nəzarət Palatasının bizim kimi müstəqil ekspertləri, yəni region-region, biz hadisə yerlərinə çıxırıq, şikayət olanlara şikayətləri ilə baxırıq. Qiymətləndirmənin düzgün aparılmayanda palata səviyyəsində qaldırırıq. Yəni ərzəsini alırıq, qiymətləndiririk. Özümüzün qiymətləndirmə məsələsində varımızdır. Aparırıq düzgün qiymət qanun nəticəsində. Qanunun nədirsə ədalətli şəkildə. Ədalətli şəkildə qiymətləndiririk və palata səviyyəsində qaldırırıq. Bu yaxınlarda elə ata sığortada elə bir hadisə oldu. Vətəndaşın pulu dəymiş ziyanı ödənildi. Hətta xəsarət almışdı. 5 gündə banisədə yatdı. Xəstəxanada olduğuna görə onu dəymiş yüngül xəsarətin qiyməti də ödənildi. Bugünkü gün o bizim necə deyirlər bunu qələbəmizdir. Mən şəxsən özümün qələbəm kimi hesab edirəm ki, vətəndaşın bugünkü gün dəymiş ziyanı ödənildi. Və vətəndaşlara, əhalimizə, Azərbaycan xalqına, sığortaya inama çağırıram. Yəni, hər bir inkişaf etmiş ölkələrdə sığorta zəif ola başlayıb yüksəlməyə. Azərbaycanda da laq qoysa, yaxın günlərdə mən elə başa düşürəm, sığorta yüksək səviyyəyə çatdırılacaq. Təşəkkür edirik. Əziz tamaşaçılar, bizdən ayrılmayın. Çox qısa fasilədən sonra yenə müzakirəmizi davam elətdirəcəyik. Əziz tamaşaçılar, qısa fasilədən sonra sığorta haqqında olan mövcud vəziyyətin müzakirəsini davam elətdiririk. Xatırladıram ki, verilişimizin qonağı, dəyərli ekspertlərimiz Qalib Qurbanov, Standart Sığorta Şirkətinin Yevlax nümayəndəliyinin rəhbəri və Azərbaycan Respublikası Maliyyə Bazarlarına Nəzarət Palatasının eksperti Arif Məmmədovdur. Biz sığorta ilə bağlı belə deyək, müəyyən ilkin məlumatları verdik. Lakin sığorta sahəsi o qədər dərin bir sahədir ki, yəni bunu bir verilişə sığacaq müzakirələrlə tam şəkildə aydınlaşdırmaq mümkün deyil. Ancaq bununla əlaqədar mən istəyərdim ki, daha dəqiq və əhalini daha çox maraqlandıran sahələrə biz diqqət yetirək və marifləndirək ki, yəni bu sahələrdə gələcəkdə yəni sığorta sisteminin daha da təkmilləşdirilməsində əhali daha məlumatlı olsun. Qalib müəllim, sığorta sistemi geniş məfhumdur. Tibbi sığorta dedik var. Tətbiq olunur. 2020-ci ilin yanvar ayından etibarən Azərbaycan Respublikasında demək olar ki, bütün səhiyyə müəssisələri tibbi sığorta sisteminə artıq keçiriləcəkdir. Pilot olaraq Yevlax, Mingəçevir və Ağdaşda artıq tibbi sığorta həyata keçirilibdir və sığorta sisteminin, yəni ümumilikdə sığorta sisteminin bir tərkib hissəsi kimi belə deyək, əgər tibbi sığorta tətbiq olunursa, onda həyat sığortasına nə ehtiyac qalır? Tibbi sığorta
İcbari tibbi sığorta çox gözəl, əhalinin gündəlik güzarına sağlamışmasına xidmət edən bir sahədir. İnşallah ki, bizim bəxtimizə düşüftü bu pilot layihələrin bir yevlaqda həyata keçirilir. Onun da təkmilləşməsinə çox böyük ehtiyac var. Yəni, onun özünün içərisində də boşluqlar var. Bugünə kimi sığorta ödəmələrinin həyata keçirilməsi yoxdur. Dövlətin ayırdığı fond vəsaitləri hesabına həyata keçirilir. Və bundan əlavə, icbari tibbi sığorta özü rentabelli bir sahədir, rentabelli sayılır. Və bunlar sığortalı deyək də, sığortalanmış bir nəfər xəstəxanaya müraciət edərkən, ondan xəstəxanada hər hansı bir ödəmənin alınması icbari sığortanın yaxşı işləməməsinə bir dəlalət edir. Həyat sığortası... Yox, üzr istəyirəm, mən bir haşiyə çıxım. Buyurun. İcbari tibbi sığortada belə qayda var da, yəni konkret pilot layihələrindən həyata keçir, ancaq konkret olaraq hansı ərazidə yaşayırsa vətəndaş, yəni qeydiyyatdadırsa, eləmi? Bərdədə, tutaq ki, Bərdədə, belə deyək də, qeydiyyatda, yaşayış qeydiyyatında olan vətəndaş, Bərdə Yevlax yolunda, məsələn, uzaq olsun, qəza törədilibdir və bu adam xəsarət alıbdır və Yevlax, tibbi sığorta xəstəxanaya gətirilibdir. Bu adam ödəniş eləməlidir. Yəni, Yevlaqda... Söhbət Yevlağın özünün ərazisində yaşayan adamlar, məsələn, biz təcili tibbi yardıma zəng eləyirik. Təcili tibbi yardımın xəstəyə yetişməsi, xəstəni yerində müayinə eləməsi və yaxud xəstəxanaya aparılması bu müəyyən məsrəfləri qarşılanmalıdır. Və bunun nəticəsində İcbari tibbi sığortaya ödəmələr, əhali tərəfindən olan ödəmələr həyata keçirilməlidir. Bunlar keçirilməyib bugünkü günə kəmi olaraq, tam şəkildə işlənib ortalığa qoyulmayıbdır. Və bir nəfər əgər xəstəxanaya müraciət edirsə, Yevlax qeydiyyatdır. Hər hansı bir şey, məsələn, mənim xoşuma gəlməyən bir cəhət oldu ki, bu əvvəllər, indi son vaxtlar xəstəxanaya müraciət eləməmişəm, bir ailə həkimi deyilən, məsələn, biz xəstəxanaya gedib bir həkimə müraciət eləmək üçün keçmiş poliklinikaya müraciət eləməkdir, əlimizdə bir dəftər. O dəftərdə bir ailə həkiminin qeydiyyatı olmalı və o bizə bir göndəriş göndərməli idi və xəstəxananın qeydiyyat şöbəsində bizi yönləndirməlidirlər. Bu, mən sayıram ki, düzgün olmayan bir şey. Ümumiyyətlə, icbari sığorta, mənim əgər sığorta kartım varsa, bugünlərim heç kimin sığorta kartı yoxdur. Heç kimin sığorta kartı paylanmayıbdır. Heç kim sığortadan nə cür faydalanacağını, onu hansı tibbi əməliyyatlar, ağır əməliyyatlar ola bilər, ürək əməliyyatlar var. Gəlin ora, yəni tibbi sığortanın kifayət qədər qaydalar tənzimlənibdir, işlənibdir. Amma mənə elə gəlir ki, həyat sığortasını tibbi sığortaya görə tamamilə ona görə ləğv eləmək olmaz ki, yəni vətəndaş biri var cibindən ödəyə, məsələn, tutaq ki, başqa rayonun ərazisində qəzaya düşüb və yaxud da xəstələnibsə, təbii ki, həmin öz qeydiyyatda olmadığı rayonun deyil, başqa xəstəxanaya getdikdə biri var, öz vəsaiti. Bu bir müvəqqəti haldır. Gələn gün Azərbaycan tam ərazisi, tam şəkildə sığorta, icbari tibbi sığortaya keçməlidir. Bütün ərazi. Əgər icbari tibbi sığortaya keçirsə, Yevlax şəhər qeydiyyatında olan adam Lənkəranda xəstəxanaya müraciət edirsə, fərqi yoxdur. Pul ödəməlidir. Yox, Respublika üzrə əgər icbari sığorta olsa, icbari tibbi sığorta olarsa olmayacaq. Bir rayon səviyyəli ola bilməz. Mən onda belə bir şey deyək də, məsələn, elə xəstəliklər var ki, məsələn, elə əməliyyatlar var ki, tibbi əməliyyatlar var ki, onu tibbi sığorta qarşılamır. Bəs o nətər olur, o necə ödəməlidir? Məsələn, o tutaq ki, tibbi sığorta paketinə daxil olan sahələr var. Məsələn, kosmetik əməliyyatlar. Üzün, tutaq ki, üzdə aparılan, tutaq ki, burnun ərilinin, burun çəpərinin düzəlməsi və s. Sağlamlıq üçün zəruri olmayan var da ki, insanın özünə lazım olan sağlamlıq üçün. Bu, insanın özünün qalib. Biz icbari tibbi sığortanın ən böyük vəzifəsi Azərbaycan Respublikası əhalisinin tibbi sahədən düzgün yararlanmasını, müayinələrdən vaxt-vaxtında keçməsini və sağlamlaşmasını gətirib çıxaracaq bir qanundur. Yəni, o mənim özümə ehtiyacdır deyinə, yəni sağlamlığın baxımından yox, ola bizim kosmetik mi, ola bizim nəsə, bunu insanın özü qarşılayır. Və tibbi sığortanın könüllüsü də var. Həyat sığortası, həyat sığortası bir neçə növdən ibarətdir. Həyatın yığım sığortası var. Bütün dünyada həyatın yığım sığortası sığortanın bel sütunu sayılır. Çünki ən çox pul daxil olan bir sahədir. Çox təsir, əvvəllər bu yaxşı idi. İndi biraz Respublikada pul çoxaldı deyinə, bayaqdan sığorta sektorunda olan sığorta şirkətlərinin puluna
banklar depozit şəklində gözəl bir şəkildə 13%, 14%, 12% götürdülər. Bir günlər bankların çoxunun depozitə heç dərinə ehtiyacı yoxdur. Sığorta şirkətlərinin pulları bəzən yatırmağa yer tapırlar ki, depozit şəklində hara yatırsınlar. Həyat sığortasında ən böyük, bayaq dedi, icbar şəkildə olan işə götürənin, işçilərin peşə xəstəliklərindən və risklərindən, peşə risklərindən sığortasıdır. Bu, sığorta işçi olan bir nəfərin əgər iş vaxtında, iş dövründə, hər hansı bir hadisə nəticəsində ölümü birinci, ikinci, üçüncü qrup əlliyi halına gətirən bir hadisə baş verirsə, təbii ki, bu işsiz qalır və onun ondan sonraki həyatını təmin eləmək üçün həyatın həmin dediyim peşə xəstəliklərindən sığorta dadına çatır. Bunu işçiyə heç bir aidiyyəti yoxdur. Bunu işə götürən eləməlidir. İşə götürən tərəfindən olunur. Hər bir riskə görə, peşə fəaliyyətinin riskinə görə ayrıca sığorta haqqı, yəni tariflər mövcuddur. 2% kimi tariflər mövcuddur. Və təəssüf edirəm ki, Azərbaycanda bu da az deyil, amma yerlərdə yəni böyük şirkətlər hamısı eləyirlər bunu. Amma xırda şirkətlər, ən çox tikinti şirkətləri bizə rast gəldi, bunu eləmirlər. Və ən çox da ölüm halları tikinti şirkətlərində baş verir. Və bu çox vacib bir sahədir. Çox vacib, yəni olunması vacib olan bir sahədir. Tibbi sığortada Allahın köməkliyi ilə inşallah 2020-ci ildə bunu bütün respublikanı əhatə eləməlidir. Və yəni ondan effektli olar. Çox, çox effektli. Bugünkü gündə də effektlidir. Ən azından bugünkü günü insanları bir xəstəxanaya, bizim haqqımızda deyirdilər ona ki, biz adətən ən ağır halda xəstəxanaya müraciət edirdik. Bu tibbi sığorta çıxandan sonrasına insanlar müayinəyə meyilli oldu. Hətta elə iş gücü yoxdur. İş gücü yoxdursa gedəyim bir xəstəxanada filan həkimə bir özünüzü göstərəyin. Yəni bu bir kimi hallar oldu. İşsizlik sığortasının bu dəqiqə demək olar ki, işləməyən bir növdür. Ki bunu bizdə keçmişdə Sovet dönəmində var idi. Subaylıq vergisi kimi bir vergilər 23 yaşına kimi belə bir vergilər tuturlar. Bu insanın özünün İşdə yəni keçdiyi özü üçün işsiz olarsa yaradılan bir bazadır. Yəni bu işləyən adamlardan əmək haqqından tutulma şərti ilə formalaşır verilməsini. Aysa olan bu hesaba bu formalaşır və bundan sonrasında onun işsizliyə əmələ gəlirsə müəyyən müddət üçün ona işsiz olduğu dövrdə minimum əmək haqqının qismi, müəyyən qismi həddində, yəni müavinət deyək, haqqı deyək, nə, bu verilir. Azərbaycanda bunun hələ ki işlənməsi bir təklif kimi ortada. Bəzən bizdə sığorta qanunvericiliyində, Rasim müəllim, məsələn, Avropada bu var, bu qanun var və yaxud Fransada mı, onu Azərbaycana gətirəyim, belə qanunvericilik təşəbbüsündə olan insanlar var. Amma Azərbaycanda olan real vəziyyət, mən məsələn, bugünlərim Azərbaycanda ən vacib olan və güclü müzakirələrə gedən bayaq dedik daşınmaz əmlakın icbari sığortası çox vacib sahədir. Dövlətimiz də bunun ağrısını çəkir və dövlət başçısı da istər Diqlasda, istər qeyri hadisələrdə dedi. Bugünlərim ən böyük ağırlı sahələrin biri aqrar sığorta sahəsidir ki, işlək vəzifədir, yəni işləmir, demək olar ki, işləmir bunun həyata keçirilməsi. Bunlar bütün Azərbaycan həm iqtisadiyyat üçün, həm insanlar üçün ən vacib sahələrdir. Ona görə buranın əks mərkəzləşmə elə olur ki, bəzən elə hal olur ki, orada mərkəzləşmiş sığorta sisteminə ehtiyac olur. Amma elə sahə var ki, onun əks mərkəzləşmə eləmək, demirsiniz, dövlətin büdcəsinə yükdür bu. Onda buraxın, qoyun özəl şirkətlər eləsin və könüllü, daha doğrusu, yəni icbari sığortanın, yəni əmlakın sığortası. Bunun sadəcə olaraq bizim bu mülki məsuliyyətin, avtomobil nəqliyyat vasitəsi sahiblərinin mülki məsuliyyəti, icbari sığortası bir sığorta daxil olmalarını çoxaltsa da, sığortanın qeyri növlərinin inkişaf etməsinə biraz da maneçilik olan kimi, biraz da... Bu nəyə səbəb oldu? Bir sığorta nümayəndə, bundan ötürü sığorta mütəxəssisləri lazımdır. Bəli. Əhali ilə bunu işləmək üçün, əhalidən onu cəlb eləmək üçün, o pulların cəlb olunması, onların müqavilə halına salınması üçün mütəxəssisə ehtiyac var. Və mən ən təəssüfləndiyim haldır ki, Azərbaycanda doğru dürüst sığorta sahəsini bilən sığorta mütəxəssisi çox məhduddur. Az,
Çox azdır. Elə rayon var ki, demək olar ki, orada sığorta mütəxəssisi yoxdur. 40 dənə sığorta satıcısı var, maşın sığortası edirlər. Bəq, Arif müəllim qeyd edəcək, Moykada da bu dəqiqə sığorta yazırlar. Amma doğru dürüst sığorta sahəsini bilən, daşınmaz amir, yəni onu da heç bir şirkət nümayəndəlik şəklində, ondan ötəri əlavə işçilər cəlb eləmək lazımdır. Biz bəyək dedik ki, Sovet dönəmində bundan kənd sovet işçiləri məşğul olurdu. Bunun yığımından kənd sovetində işləyən işçilər, nalok yığanlar deyək də, vergi yığanlar, onlar məşğul olurdu. Bugünlərim Azərbaycanda ən böyük, məsələn, geniş müzakirəsi, strateji yol xəritəsində böyük qeyd alınan aqrar sığorta, məsələn, biz bugünkü günə kimi hələ bunun qanunu təsdiq edə bilməmişik. Bununla əlaqədar olaraq Azərbaycanda Türkiyənin tarsim proqramını Azərbaycana gəlməsi, oradan mütəxəssislərin cəlb olunması, bunu nə cür eləmək, nə vermək, istər daşınmaz əmlak olsun, istər əqrar sığorta olsun. Bunun məqsədi bir dənə budur ki, əgər bir nəfərin evi yanırsa, onun evi bərpa olunsun, o evinə yığılsın, çöldə qalmasın, qapılara düşməsin. Və yaxud aqrar sığortanın mahiyyəti bundan ibarətdir, əhəmiyyəti bundan ibarətdir ki, bir fermer, bir kənd təsərrüfatı işində məşğul olan bir fermer, əgər bir hadisə nəticəsində, təbiət hadisəsi ola bilər, müxtəlif hadisələr baş verər və bu nəzərdə tutduğu gəliri əldə edə bilmədi. Əldə edə bilmədiyi təqdirdə bu ya borca düşür, ya bu sahədən iyrənir ki, və yaxud da məşğul olduğuna, məsələn, biraz riskli sahələr var, deyirlər ki, ərik 5 ildən bir yatırır. Yəni, bu əriyin hamısını kəsib şəftələ kəsdirirlər, bu ərik də lazımdır. Yəni, riskli sahələr var. Azərbaycan biraz bizim zonamız, aran zonası olduğuna görə bizdə bir yaz şaxtaları deyilən bir şey var. Bu mart ayında, ondan sonrasında, aprelin əvvəlində bir yüngül yaz şaxtaları olur. Bu bizim əkdiyimiz müəyyən əkin sahələrini don vurur. Bu yüngül var, bu meyvə ağaclarında da olur. Yəni, qeyri şeylər durur. Bax, bütün bu sahəni, əkincisini sahədə saxlamaqdan ötürü, tutmaqdan ötürü əqrar sığorta lazımdır. Ki, onun bu günlərin üzləşdiyi ziyanlıq, zərər qarşılansın ki, bu növbəti ilə yenə bu sahə ilə məşğul olsun. Və yaxud evi yanan kimsə evini bir sığortanın, bu da bəq Arif müəllimin qeyd elədiyi kimi var, hə? Aylarla, illərlə çəkəcək bir hadisə yox. Birinin evi yanıbsa bu 5 günə, 6 günə, 7 günə. Bu həll olunmalı ki, bunun bir nəticəsini görsün ki, bu formadadır. Yəni, o da qanun və qayda ilə həyata keçirilməlidir. Təbii ki, təbii ki. Bunun qanun qaydası ilə əlaqədar olan bizim yenə də sığorta mütəxəssislərinə ehtiyacımız var. Əslində, sığorta mütəxəssislərinin özü Respublikada Nazirlər Kabinətinin təsdiq elədiyi qaydalar var, evlərin bu dəqiqə kvadratla müəyyən edirlər ki, bir kvadratı neçəyə tikirlər, nə bilim, suvağı neçəyə vururlar, nə qayırırlar. Bütün bunların hamısı bir qanun şəklində, bir qaydalar şəklində, qanun yox, qaydalar şəklində Nazirlər Kabineti tərəfindən təsdiq olunmalı və onun həyata keçirilməsi çox qısa bir müddətdə. Elektronlaşdırmaq mümkündür. Bizim maşın sığortasında Azərbaycana bir layihə gətirmişdir, Audetex şirkəti idi dəsən. O, yerində qiymətləndirərək bir günə həll eləməyi öhdəsinə götürmüşdür. Heyf ki, hələ yəni nəticə vermir. Təşəkkür edirik Qalib müəllim ətraflı izah üçün. Əziz tamaşaçılar, xatırladım ki, biz sığorta ilə bağlı məsələləri müzakirə edirdik. Çox təəssüf ki, bizə ayrılan vaxt artıq sona yetir və sonra olaraq Arif müəllim, sözünüz varsa tamaşaçılara sığorta ilə bağlı. Məsələn, mən təşəkkür edirəm Arif müəllimə də, sizə də çox sağ olun. Bu verilişlər mən güman edirəm ki, davamlı olacaqdır. Yəni, bizim xalqımız üçün, əhali üçün. Təbii. Ki, marifləndirmək kimi gedir. Xahiş edirəm ki, bunun davamlı olsun. Əvvəzədən yenə də təşəkkür edirəm. Sağ olun. Mən də sizə studiyaya, televiziyaya təşəkkür edirəm ki, belə bir verilişi gündəliyə çıxardıb, bizi dəvət edibdir. Tamaşaçılara da, bizi izləyən tamaşaçılara təşəkkür edirəm və bildirmək istəyirəm ki, sığortalı həyat güvənli həyatdır. Bir nəfər əgər sığortalıdırsa, istər evi, istər öz canını sığorta elətdirib, istər həyatını sığorta elətdirib, bu insanda özünə bir güvən yaranır və qeyr insanlardan fərqlənir. Və hamınıza iş uğurları arzulayıram və heç kimə hadisə arzulamıram ki, hər hansı bir hadisə baş versin, uğurlar arzulayıram. Təşəkkür, çox sağ olun. Beləliklə, bizə ayrılan vaxt sona çatdı. Sağ olun, sağlıqla qalın. Gələn görüşlərə dək.